Investaz investisiya şirkəti sizi salamlayır. Beynəlxalq valyuta birjalarında Amerikada iqtisadi və siyasi risklərin artması fonunda dollara olan tələb artmaqdadır. Bu özünü euro-dollar məzənnəsinin 1.18-ə qədər ucuzlaşmasında göstərməkdədir. Əgər 1.17.94 həddi qırılarsa, 1.17.00 hədlərinə qədər ucuzlaşma davam edə bilər. Funt-dollar cütlüyündə də təzyiqlər davam etməkdədir. Qiymətlər 1.32 hədlərinin altında qaldığı müddətcə 1.30 hədlərinə qədər ucuzlaşması proqnozlaşdırılır. Əlvan metallar bəzarında qızılın dəyər itirməsi müşahidə edirik. Lakin risklər artdığı müddətcə dollarla yanaşı qızılın da bahalaşması proqnozlaşdırılandır. Əlavə məlumatlar üçün investaz.az saytına müraciət edə bilərsiniz. Investaz şirkəti olaraq sizə yatırımlarınıza uğurlar arzulayırıq və xalqımızı böyük qələbə münasibəti ilə təbrik edirik.